Xaricdə yaşayan narkotacirlər tərəfindən narkokuryerliyə cəlb edilən şəxslər saxlanılıblar. Oğuz rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı Mingəçevir şəhər sakini əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün məhkum olunmuş Cavid Babayev saxlanılıb. Üzərindəki bağlamadan 1 kilogram 525 qram qurudulmuş marixuana, 175 qram tiryək, metamfetamin, AK-74 markalı avtomat, 28 ədəd patron və 2 daraq aşkarlanıb. Araşdırma zamanı müəyyən edilib ki, Cavid Babayev tanışı özünü Ramal kimi təqdim edən Səxavət Cəmalzadənin təklifi əsasında Oğuz rayonuna gəlib və 1000 manat qarşılığında ona deyilən ərazidən həmin bağlamanı Bakıya aparmaq üçün razılaşıb. Davam etdirilən tədbirlərlə Səxavət Cəmalzadə də şübhəli şəxs qismində saxlanılıb. O ifadəsində sosial şəbəkədə tanış olduğu xarici ölkədə yaşayan narkotacir tərəfindən həmin narkotik vasitənin və odlu silahın Oğuzdan paytaxta çatdırılması təklifini aldığını, həmin təklifi də Mingəçevir şəhərində yaşayan Cavid Babayevə yönləndirdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir. Ramal adlı uşaqla danışmışam. Narkotik vasitə səbəbində özümlə narkotik vasitə istifadəsi üçün marihuana deyək. Danışıb bir kiçik bağlamanın olduğunu bildirmişdi. O bağlamanı götürüb Bakı şəhərinə gətirməyini deyib və pul qarşılığında pul verəcəyini demişdi. Esmində Oğuz rayonuna gəlmişəm, qonum atandan sonra Oğuz rayonuna gəlmişəm. O dediyi yerdən götürmək istəyərkən polis məşqəsindən mənim Oğuz rayon şöbəsinə gətirmişdi.